Hazırda Azərbaycanda 2,7 milyon nəfərdən çox yaşı 18-ə qədər olan uşaq var. Ayda 100 manat uşaq pulu təyinatı aparılması təkliflərini nəzərə alsaq, bu illik 3,3 milyard manat vəsaitidir. Sosial proqramlar adətən 10 illik hazırlandığına görə bu müddət ərzində uşaq pulu təminatı üçün 30 milyard manatdan çox pul tələb olunur. TV24 reporta istinadən xəbər verir ki, bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev media qurumlarının rəhbərləri ilə görüşündə deyib. O bildirib ki, hazırda bu qədər vəsaitin sırf uşaq pulu üçün ödənilməsi məqbul sayılmır. Çünki ölkədə demoqrafik vəziyyət yaxşıdır. Prognozlara əsasən 2045-ci ilə qədər əhalinin sayı stabil olaraq artacaq. Bunun əlavə stimullaşdırılmasına ehtiyac görmürük. Uşaq pulu təyinatı üçün meyarların müəyyənləşdirilməsi də çətindir. Meyarlar olsa belə burada manipulyasiya, korrupsiya əməlləri ola bilər. Biz isə bundan qaçırıq. Nazir qeyd edib ki, 600 mindən çox uşağa sosial müavinət və əlilliklə bağlı pensiya verilir. Fikirləşirik ki, uşaq pulu təyinatının yerinə əmək haqqı artımı olsun. Məqsədimiz minimum əmək haqqının artırılması ilə sosial rifahın yüksəldilməsidir.